Tərtər rayonunda yeni Olimpiya idman kompleksinin təməl qoyma mərasimi keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, Milli Məclisin deputatı Sahib Aliyev və digər rəsmilər iştirak ediblər. Azad Rəhimov bununla ölkədə Olimpiya idman komplekslərinin sayının 44-ə çatacağını və bundan əlavə Lənkəran və Beyləqan rayonlarında da Olimpiya idman komplekslərinin istifadəyə veriləcəyini deyib. Nazir vurğulayıb ki, cəbhə bölgəsində yaşayan gənclərin sağlam həyat tərzi sürmələri, onların rahat şəkildə idmanla məşğul olmaları üçün bu kompleks böyük rol oynayacaq. Tərtər Olimpiya idman kompleksinin hazırlanmış baş planına əsasən ərazidə 1000 nəfərlik tamaşaçı tribunası olan futbol stadionu, mini futbol meydançası, voleybol və basketbol meydançaları inşa ediləcək.